Azərbaycanda şəxsiyyət vəsiqəsinin alınması ilə bağlı yeni qayda müəyyən edilib. Bu barədə məsələ Milli Məclisin bugün keçirilən plenar iclasında müzakirəyə çıxarılan Azərbaycan Respublikasında dövlət daktiloskopik və genom qeydiyyatı haqqında qanuna dəyişikliklərdə öz əksini tapıb. Qanunun 7-ci maddəsinə edilən dəyişikliyə əsasən, şəxsiyyət vəsiqəsi alan vətəndaşlar məcburi daktiloskopik qeydiyyatdan keçiriləcək. Lakin 15 yaşı tamam olmayan vətəndaşlar şəxsiyyət vəsiqəsi alan zaman onlardan əl barmaq izlərinin götürülməsi nəzərdə tutulmur. Dəyişiklik müzakirələrdən sonra səsə qoyularaq qəbul edilib.